Salam, hər birinizi xoş gördük, dəyərli dostlar. Bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Artıq Azərbaycan tərəfi Ermənistana, daha doğrusu onun havadarına sərt ultimatum verdi, antiterror əməliyyatlarına başlamaqla bağlı və görünən odur ki, Azərbaycan tezliklə Qarabağda antiterror əməliyyatlarına başlayacaq. Azərbaycan Müdafiə Nazirliyinin açıqlamasında da ona yox, ilk dəfə tarixdə ilk dəfə olaraq onun havadarına Rusiyaya açıq şəkildə ultimatum verdi ki, Dağlıq Qarabağda yerləşdirilən, süni şəkildə yerləşdirilən hərbiçilər artıq müəyyən təxribatlar törədir və bu hərbiçilərin yerləşdirilməsinə son qoyulmalıdır. Əks təqdirdə Azərbaycan tərəfi antiterror əməliyyatlarına başlayacaq və Ermənistana qarşı eyni zamanda Dağlıq Qarabağdakı, Qarabağ ərazisindəki erməni silahlı qüvvələrinə, qanunsuz birləşmələrə, törtöküntülərə qarşı ciddi hərbi əməliyyatlar başlayacaq və müvəqqəti dislokasiya olunmuş Rusiyalı dırnaqarası sülhməramlılar isə bu məsələyə biganə qalarsa, yəni Azərbaycanın ortasından biganə qalarsa, Qarabağda vəziyyət yenidən gərginləşəcək və Azərbaycan qeyri-qanuni qruplaşmaları, separatçıları öz ərazilərindən təmizləməyə məcbur olacaq. Və görünən odur ki, yaxın vaxtlarda müharibənin başlama ehtimalı çox böyükdür. Artıq rəsmi Bakının səbir kasası tükənib və belə olan halda Azərbaycan və Türkiyə birgə hərəkət edəcək. Çox güman ki, Azərbaycan tərəfi, yəni Şuşa bəyannaməsindən sonra Türkiyə bizim strateji müttəfiqimizdir. Azərbaycan tərəfinin belə ideal açıqlama verməsi və sərt nota göndərməsi və bunun ictimaiyyata açıqlaması kulistə, kadr arxası proseslərdə hansısa gərginliyin və Bakının səbrini daşıran səbəblərin olduğunu deməyə əsas verir. Ümid edirik ki, nəticə Azərbaycan üçün, Azərbaycan ərazi bütövlüyü üçün bizim gözlədiyimiz, təkcə bizim yox, 50 milyonluq Azərbaycan xalqının gözlədiyi kimi olacaq və tezliklə Azərbaycan öz suverenliyini Xocavənd rayonunun mərkəzində, Xocavənddə, Xankəndidə, Əsgəranda, Ağdərədə də, eyni zamanda Xocalıda da bərpa eləyəcək. Prosesləri gözləyək və görünən odur ki, qısa müddətdə Azərbaycan antiterror əməliyyatlarına başlayacaq. Ola bilsin ki, bu aprel döyüşlərinin formatında olsun, təxminən 4-5 gün çəksin və belə deyək də, ermənilər yenidən Qarabağda, Azərbaycan ərazilərində ağır məğlubiyyətə uğrasınlar və bunun şərtləri, bunun nəticələri Ermənistan üçün çox ağır olacaq. Hələlik bu qədər, sağ olun, salamat qalın. Bu son proseslərlə bağlı Azərbaycan Müdafiə Nazirliyinin, eyni zamanda Azərbaycan diplomatiyasının qoyduğu sərt mövqeyini sizlərə çatdırmağı özümə borc bildim. Kanalımızı izləməyi və abunə olmağı, şərh yazmağı, videolarımızı bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.